Prezident İlham Əliyevin dövründə Azərbaycanın ilk hava limanı olan və 1923-cü ildə fəaliyyət göstərən Bakı hava limanında böyük işlər görüldü. Belə ki, 2003-cü ildə İlham Əliyev prezident seçiləndən cəmi bir il sonra 2004-cü ildə Bakıda köhnə hava limanı yenisi ilə əvəz olundu. 6 beynəlxalq hava limanından birinə çevrilən aeroport Ulu Öndər Heydər Əliyevin adını daşıdı. Prezidentin şəxsi təşəbbüsü ilə tikilən yeni terminalda eyni zamanda 8 körpüyə ən iri sərnişin təyyarələri yan ala bilər ki, bu da savaş logistikası baxımından çox önəmlidir. Prezident İlham Əliyevin dövründə görülən işlər sayəsində Naxçıvan Hava Limanı da beynəlxalq status aldı. Beləliklə, həyata keçirilən sosial-iqtisadi inkişaf proqramları mülki aviasiyanın yüksəlişində mühüm rol oynadı. Sərnişin və yükdaşımaların daha da müasir səviyyəyə çatdırılması üçün təyyarə və helikopter parkı yeniləndi. Təyyarə parkı dünyanın tanınmış şirkətlərindən alınan yeni və müasir təyyarələrlə zənginləşdirildi. Ölkəmizin digər şəhərlərində də yeni aeroportlar tikildi. Bakı, Gəncə, Naxçıvan, Lənkəran, Qəbələ, Zaqatala və Yevlax aeroportları tikilib istifadəyə verildi. 2011-ci noyabrın 17-sində Qəbələ Beynəlxalq Aeroportunda prezidentin çıxışı oldu. Son illər ərzində ölkəmizdə bir neçə beynəlxalq aeroport tikilmişdir. Naxçıvanda, Gəncədə, Lənkəranda, Zaqatalada və nəhayət Qəbələdə beynəlxalq aeroport fəaliyyətə başlayır. Bu aeroport istənilən hava gəmilərini qəbul etməyə qadirdir. Ən ağır yük təyyarələri də bura gələ bilər. Uçuş enməz olağı kifayət qədər böyükdür və istənilən təyyarənin ağırlığına davam gətirə bilər. Azərbaycanda fəaliyyət göstərən aeroportlarda həm xarici ölkələrə uçuşlar təşkil edilir, həm də uçuşların sayı artır. Eyni zamanda Azərbaycanda yükdaşımaların həcmi də artır. Ölkəmizdə kargo aviasiya dünya miqyasında ən birinci yerdədir. Bu məqsədlə kargo aviasiya Azərbaycanda uğurlu inkişaf mərhələsindədir. Yeni təyyarələr alınır, kargo terminal neçə illərdir ki, fəaliyyət göstərir. Bunlar ölkəmizin önəmini artırır, eyni zamanda iqtisadi potensialımızı gücləndirir. Beləliklə, Azərbaycan dünya miqyasında nəqliyyat logistika mərkəzi kimi öz rolunu bundan sonra da oynayacaq. Bu baxımdan Azərbaycanın coğrafi vəziyyəti çox əlverişlidir. Vətən müharibəsindən sonra Qarabağda, konkret olaraq Füzuli, Zəngilan və Kəlbəcərdə 3 beynəlxalq aeroportun tikintisi, ölkədə yeni hava limanının inşa edilməsi, aviaparkın yenilənməsi, nəticədə müasir aviasiya strukturunun yaradılması, Prezident İlham Əliyevin vaxtında uzaqgörənliklə həyata keçirdiyi tədbirlərin, milli aviasiya infrastrukturunun inkişaf etdirilməsi istiqamətində qarşıda duran məsələlərin həllində önəmli rol oynadığını göstərir.